Salam dəyərli izləyicilər, xoş gördük sizləri. Deməli, DİM 2025 test toplusundan alqoritmlər sualının izahına başlayırıq. Bir dəqiqəyə başlayaq inşallah. Deməli. Nəysə, videonun əvvəlində onu qeyd edeyim ki, açıqlama bölməsində deməli bizim WhatsApp qrupumuz, kanalımızın linkləri yerləşdirilibdir. Kimlər istəsə daxil ola bilərlər. Niyə görə? Çünki vaxtaşırı olaraq qrupda sınaqlar keçiriləcək. Amma qeyd edeyim ki, yəni sınaqlar keçən il imtahana qədər hər ay ödənişsiz bir sınağımız olmuşdu. Amma bu il artıq ödənişli olacaq sınaqlar. Bir dənəsinin qiyməti 5 AZN təşkil edəcək. Kimlər istəsə, əgər yəni həmin qrupun içərisində kimlər sınağa qoşulmaq istəsə, təbii ki, ödəniş ödədikdən sonra sınaq qrupuna əlavə edəcəm həmin şəxsləri. Və sınağın izahı isə yalnız həmin şəxslərin Gmail üçün aktiv olacaq, belə deyim, YouTube-da. Həmin şəxslər izləyə bilərlər. Belə əlavə sualınız olarsa, şərh bölməsində yazıb soruşa bilərsiniz. Nəysə, birinci sualımızdan başlayaq. Deməli deyir, uyğunluğu müəyyən edin. Alqoritm xassələri verilib, diskretlik, müəyyənlik və nəticəlilik. Birincidə nədir? Diskretlik. Diskretlik yəni alqoritmin addımlarının hər biri belə deyim, biri bitib digəri başlamalıdır və yaxud da indi buradan variantlara baxsaq, deməli variantı nədir? Alqoritmin hər bir addımı bütün icraçılar üçün müxtəlif olmalıdır. Beləsinə bir şey yoxdur. Alqoritm ayrı-ayrı saddə addımlardan ibarət olmalıdır. Bəli, 1-ə gedəcək B. Alqoritmin hər bir addımı dəqiq və birmənalı olmalıdır. Müəyyənlik. Alqoritm eyni növ məsələlərin hamısı üçün tətbiq olunmalıdır. Tətbiq olunmalı yox, hamısı üçün ödənməlidir, beləsinə deyək, kütləvilik olacaq o. Alqoritm sonlu sayda addımlardan sonra bitməlidir. Bu da ki, nəticəlilikdir. Deməli 1-ə B, 2-ə C, 3-ə D, B, C, Y cavabımız D variantı olacaq. 2. Y bərabərdə 6 bölünsün mötərizədə 12 plus 6x üstü 4 funksiyasının qiymətinin hesablanması alqoritmin hansı növə aiddir? Alqoritm növləri yəni xəttidir, dövridir, yoxsa budaqlanandır? Budaqlanan da tam və natamam olmaqla 2 yerə bölünəcək. Burada qeyd ediblər, görürsünüz. Yəni indi bizdən soruşur ki, bu hansına aid olacaq? Bu təbii ki, burada hər hansısa bir problem olmadığına görə ya məxrəcdə, ümumiyyətcədə nəsə sıfıra bölünmə vəziyyəti, ya nəsə mənfi və s. Xətti olaraq götürürük. Yəni x-in istənilən bir qiymətində siz bunu həll edə bilərsiniz. Üçüncü, alqoritmin hansı növü verilmiş blok sxemdə təsvir olunub? Bu blok sxemlə təsvirdir təbii ki. Və burada da siz görürsünüz ki, buradan qayıdır. Yenə də təkrar olunacaq, yəni şərt beləsinə deyək də. İndi bu son şərtlidir. Burada şərt ödəndikcə siz dövrü davam etdirirsiniz. Səhv dedim, daha doğrusu. Ödənəndə dövrdən çıxasınız. Ön şərtlidə isə şərt ödəndikcə siz dövrü davam etdirirsiniz. Nəysə, burada deməli cavabımız nə olacaq? Dövrü B variantı. Dördüncü, xətti alqoritm, budaqlanan alqoritm və dövrü alqoritm bizdən uyğunluğu istəyir. Baxaq görək hansı nədir, hara gedəcək. A variantı, kvadrat tənliyin diskriminantla həlli alqoritmi. İndi mən burada bunları çəkib göstərməyəcəm təbii ki. Qarşıdakı misallarda ardası olsa baxacaq. Kvadrat tənliyin diskriminantla həlli alqoritmi bu olacaq budaqlanan. Deməli 2-yə gedəcək A. Çünki oradan sıfırdan asılı olaraq hərəkət edəsiniz də siz. Ona görə olacaq budaqlanan. Deməli, B variantı 300 ədəddən ən kiçiyinin tapılması. 300 ədəddən ən kiçiyinin tapılması, bu təbii ki, bir yoxlayasınız, bu olacaq dövrü. 2 ədədin hasilinin tapılması. 2 ədədin hasilinin tapılması, bu təbii ki, xətti alqoritmdir. 1-ə gedəcək C. Düzbucaqlının sahəsinin hesablanması alqoritmi, bu da yəni xəttidir. 1-ə də gedəcək D. Sadə bir əməliyyatlardır. Deməli 1-ə C, 2-yə A, 3-ə D,
B eləmsinə mi yazmışdıq? 3-də B, hə. 5-ci alqoritm icrası nəticəsində Z dəyişəninin qiymətini müəyyən edin. A bərabərdir 10, B bərabərdir 3, C bərabərdir 6. A bərabərdir A plus C bölünsün B. C sizdə 6-dır. Gəlin yazaq. Demək A 10-dur plus C bölünsün B. C sizdə 6-dır, B də 3-dür. 6-nı 3-ə böldünüz 2, onun da üstünə gələndə 12 eləyəcək. A-nın təzə qiyməti sizdə oldu 12. Təzədən burada deməli B bərabərdir. A, yəni 12 çıxılsın C. C sizdə hələ ki 6-dır. EZ sizdə elə 6. Düşdük Z-ə, gələk Z-ə ələləyək. A plus C, A-ya almısınız 12 plus C-yə almısınız 6, yəni almısınız deyəndə doğrusu dəyişməyib də bu. 6, bu sizə verdi 18. 18 də deyir böl 2-yə. Bu da sizə neçə verəcək? 9. Cavabımız olur C variantı. 6-cı sualımız. Alqoritm icrası nəticəsində C dəyişəninin qiymətini müəyyən edin. Deməli, nə edir burada? A bizdə 6-dır, B də 8-dir. 6 deyir böyükdürmü 8-dən? Təbii ki, siz bunu yox deyirsiniz. Gəlirsiniz yox qoluna. B bərabərdir B minus A. Deməli, B sizdə 8-dir, A da 6-dır. 8-dən 6 çıxdı, sizə burada verdi 2. C bərabərdir B plus A bölünsün 2. B-yə 2 almısınız plus A neçədir sizdə? Hələ ki 6-dır. 6-nı 2-yə böldünüz 3. Bunu da toplayanda sizə verir 5. Sizdən də elə C-ni çap eləməyinizi istəyir. Bu da təbii ki hansı variantdır? 5, yəni B variantı olacaq. 7-ci sualımız. Funksiyasının qiymətinin hesablanması alqoritm növünü müəyyən edir. Yenə bayaq bir sualdandır. Cavabımız burada olacaq nə? Xətti. Belə deyək də burada xəttidirmi? Yəni xətti də burada məxrəc heç vaxt 0 olmayacaq. Yəni hansı qiymət x-ə versə 0 olur ki məxrəc? Heç bir. Xəttidir. Yəni şərt qoymağa ehtiyac yoxdur. Alqoritmin xassələrini müəyyən edin. Deməli kütləvilik, müəyyənlik, diskretlik hansı qaldı? Bir də nəticəlilik. 2, 3, 5, 6. 2, 3, 5, 6 C variantı. Alqoritm icrası zamanı bir addımın sona çatmasından sonra digərinə keçilməsi xassəsi necə adlanır? Bunu bayaqlarım dediyim diskretlik olacaq. Yuxarıdan sizə sualda demişdim bu cümləni. Birinci sualda deyəsən. Alqoritmin hansı şəkildə təsvir üsulunda həndəsi fiqurlardan istifadə edilir? Təbii ki, blok sxemlərin təsvir üsulunda. Alqoritmin hər bir əməliyyatının dəqiq və birmənalı olması onun hansı xassəsidir? Müəyyənlik xassəsi. Blok sxemlərlə təsvir zamanı aşağıda göstərilən fiqur hansı əməliyyatı ifadə edəcək? Başlanğıc və yaxud da sonu ifadə eləmiş olur. 13. Alqoritm müəyyən addımlardan sonra axtarılan nəticə alınmalıdır. Bu da nəticəlilik. Alqoritm xassəsi deyil. Deməli, xəttilik, müəyyənlik xassədir, nəticəlilik, diskretlik və kütləvilik xassədir. Bayaqlar demişdik, xəttilik onun xətti alqoritmlə növüdür. Göstərilən həndəsi fiqur hansı əməliyyatı ifadə edir? Təbii ki, daxil etmə və xaric etmə. Yəni çapı bunda da yaza bilərsiniz. Heç bir problem yoxdur imtahanda, yəni. Nəticənizi burada yaza bilərsiniz və yaxud da ki, çap blokunda da yaza bilərsiniz, problem yox. Amma elə bunda yazırsınız, fiziyada söhbət bağlanır. Alqoritmin ilkin verilənlərinin müxtəlif qiymətlərində yararlı olması onun hansı xassəsidir? Olacaq kütləvilik xassəsi. Yəni məsəl üçün siz bir dənə məsələn də bax bu dördbucaqlının sahəsini hesablamaq üçün alqoritm qurmusunuzsa, həmin alqoritm bütün dördbucaqların sahəsini hesablamağı bacarmalıdır. Söhbət ondan gedir. Verilmiş həndəsi fiqurun alqoritm təsviri zamanı ifadə etdiyi məna nədir? Bu hesab əməl blokudur. Yəni cavabımız olacaq D variantı. Əməliyyatlar bunun içərisində gedir. 18. Düzbucaqlının sahəsinin hesablanması alqoritmi hansı növünə aiddir? Bunu deyəsən bayaqlam dediyim. Yox, kütləviliyə görə deyirdim. Bu olacaq xətti, yəni. Yox, yuxarıda deyəsən hardasa demişdik. Hə, hardasa demişdik. Bu xətti. Düzbucaqlının sahəsinin hesablanması. Burada demişdik. Xətti. Alqoritm icrası zamanı şərtdən asılı olaraq bu və ya digər əməliyyat yerinə yetirilirsə, bu alqoritm hansı növə aiddir? Olacaq cavabımız budaqlama.
Kvadrat tənliyin köklərinin diskriminantla tapılmasının alqoritmi hansı növə aiddir? Bunda bayaqlar belə bu 18-dən baxdığımız sual var idi. İncə neçə idi nə? Orada dedik, deməli cavabımız olacaq nə? Budaqlama. Verilən həndəsi fiqur nəyi ifadə edir? Romb fiqurudur, yəni şərti biz burada veririk. Şərt bloku və yaxud da məntiq bloku demək olar. 22 alqoritm icrası zamanı müəyyən əməliyyatlar təkrarən bir neçə dəfə yerinə yetirilirsə, belə alqoritm hansı növə aiddir? Cavabımız olur nə? Dövrə alqoritmi. Yəni əməliyyatlar bir neçə dəfə təkrar yerinə yetirilirsə, müəyyən addım sayı ilə və yaxud da ki, müəyyən şərtlə bu olacaq nə? Dövrü. Alqoritmin kompüterdə icrası həyata keçirilir. Təbii ki, nə ilə? Proqramlarla. 24. Alqoritm nəticəsini müəyyən edin. Deməli, y bərabərdir 5, y bərabərdir yeni qiymət sizdə 6 olacaq, y bərabərdir 6 plus 7 sizdə 13 olacaq. 13-dən 3 çıxarsınız 10 eləyəcək. Onu da vurasınız 4-də sizdə neçə eləyəcək? 40. Cavabımız nə olur? C variantı. Alqoritm icrası sadə addımlardan ibarət olmalıdır. Söhbət alqoritmin hansı xassəsindən gedir? Cavabımız nədir? Diskretlik artıq deyəsən 3-cü dəfədir biz diskretliyə baxırıq. 26 deməli, alqoritm xassələri verilən sıranı seçin. Yenə bayaqlarım haradasa xassələrə onsuz da baxmışdıq. Cavabımız baxan kimi görsənir. Diskretlik, müəyyənlik, kütləvilik və nəticəlilik. Alqoritm blok sxemlə təsvirində istifadə olunan həndəsi fiqur. Blok sxemlə təsvirində istifadə olunan həndəsi fiqur hansıdır? Burada müxtəlif fiqurlar verilib, yəni bunlardan hansısa biri bizə lazımdır. Bu təbii ki, rombdur. Necə dedik, rombun içərisində nə verilir? Şərt verilir. Kürə yoxdur, kub yoxdur, üçbucaq trapesiyadakı yoxdur. 28. Suallar nə çox sadə getdi. Gəlir deyəsən. 28. Aşağıdakıların hansı fiqur alqoritm blok sxemlə təsvirində istifadə olunmur? Deməli, bu sizdə şərtdir. Bu sizdə deməli əməl və yaxud hesabdır. Daxil etmə, xaric etmədir. Bu da başlanğıc və sondur. Beləsinə bir fiqurumuz yoxdur. D variantı. Alqoritmdə hər bir bitmiş hərəkət nə adlanır? Cavabımız C variantı addım olacaq. Yəni bitmiş hərəkət, mərhələlər sizin addımlarınızdır. 30. Blok sxemlə şəkildə təsvir olunmuş alqoritm fraqmenti icrası zamanı yerinə yetirilmiş dövrlərin sayını müəyyən edin. Bizdən dövrlərin sayını istəyir. Dövrümüzün biri buradadır. Şöyle bir dənə buradadır vəssalam. Başqa dövrümüz yoxdur. Bunu istəyir bizdən say istəyir. Deməli baxaq ki, neçə dəfə dövrəyib. Dövrü idarə edən nədir? İdir də, düzdür? İ. Deyir ki, i neçədir? 1. 1 kiçikdir 4-dən. Hə, olduqca sən işləyəsən də. i də sən görürsən ki, burada bir dəfə artır, düzdür? Yəni, i-nin üstünə sən 1-i neçə dəfə gəlsən, 4-dən böyük bərabər edir. Yəni, i-nin başlanğıc qiyməti 1 idi. 1-in üstünə sən 1-i neçə dəfə gəlsən, yəni 1x-də lap B-sinə yazın, 1x. Yəni, 1-i neçə dəfə gəlsən, yoxa getməsi üçün böyük bərabər olmalıdır, düzdür? 3 dənə vəziyyətimiz var da, bu kiçikdə mənə hə verirsə, böyük bərabərdə yox verməm. Böyük bərabər nə deyirəm? 4 deyirəm. Elədimi? İndi buradan da 1-i keçirdən də bu tərəfə x böyükdür bərabərdir 3-ə, buradan da x bərabər olacaq neçəyə? 3-ə. Bizdən də nəyi istəyirdi? Elə dövrlərin sayını istəyirdi. Dövrümüzün sayı neçədir? 3-dür, C variantı. Addım-addım da yaza bilərsiniz, problem yoxdur. Deməli, blok sxemlə təsvir olunmuş alqoritm nəyi icra edir? Baxaq. Yəqin ki, burada imtahan sözünün çapı ilə bağlıdır söhbət, amma saya diqqət eləməliyik. Deməli, buradan n-i siz daxil edirsiniz, 3 daxil edirsiniz, düzdür. Görürsünüz ki, a sizdə 0-dır. Gəldiniz, bura daxil olan kimi bir dəfə imtahan sözü çap olunur. Bu heç öz yerində. Öncədən bir dəfə çap olunur. Və A burada bir vayda artacaq olacaq 1 düzdür. Gələcək burada 1 kiçik bərabərdirmi n-dən, yəni 3 vermişim 3-dən. Sonra nəmin gələcək buradan 2 olacaq. 2 kiçik bərabərdirmi, 3 kiçik bərabərdirmi və s. və s. 3-ə qədər hər birində işləyəcəkmi? Düzdürmü? İndi 3 dəfə buradan bu hərdən çap edirəm. Bir dəfə də bəri başdan eləmişdim yuxarıda.
Düzdür? 3 dəfə bu şərtə görə elədim. Bir dəfə də başdan eləmişdim. Deməli neçə dəfə elədim? 4 dəfə çap elədim də. Mən də n-ə neçə vermişdim? 3 vermişdim. Yəni 3 plus 1 sayda imtahan sözünü çap edirəm. Yəni ki, n plus 1 sayda imtahan sözü çap olunmuş olur da. Yəni burada n-dir də. İndi n-ə mən 3 vermişəm deyə 4 dəfə çıxıb. 5 versiniz 5 dəfə çıxacaq. Yəni 2 verək, baxaq. Məsəl üçün, buraya 2 verdim. Cavabımız burada. Buraya 2 verdik. Düşdü aşağı imtahan sözü bir dəfə çap oldu, düzdür? A-mız bizdə 0 idi. Üstünə 1 gəldi, gəldi 1. 1 kiçik bərabərdir 2-dən. Deyirəm, hə, gəlir imtahan sözü bir dəfə də çap olur. Düşdük bura A-mız oldu 2. 2 kiçik bərabərdir 2-dən. Fırlanıram, gəlim imtahan sözü bir dəfə də çap olur. A-mız oldu 3. 3 kiçik bərabərdir 2-dən. Təbii ki, siz yox deyib düşürsünüz aşağı. İmtahan sözü neçə dəfə çap olundu? 3 dəfə. Yəni 2 vermişdik, 3 dəfə çap oldu. Bu dəfə özüm 2 verdim ki, yəni tez qutarsın da ona görə. Nəysə, yəni n idi, n plus 1 sayda çap olunmuş oldu. 32. Nə boyda da? Deməli, blok sxemlə təsvir olunmuş alqoritm nəyi hesablayır? Bir deyən baxaq. Harda fırlanır? B neçədir? 0. Yox, ora baxmayaq. Deməli, burada A bizdə A kiçik bərabərdir 10, düzdür? 10. Ondan sonra nə iş görürük? Bu hissədən edir. Baxın, C-yə mən hər nə daxil eləmişəmsə, deyir ki, əgər C B-dən böyükdürsə, hə versə, o zaman B bərabər olsun C-yə, düzdür? B çalışır ki, həmişə C-ni özünə mənimsətsin də. Hansı C-ni? Böyük C-ni də. Yəni C əgər məndən böyükdürsə, o zaman deyirəm ki, B-dən böyükdürsə, o zaman deyirəm ki, B bərabər olsun C-yə. B yəni baxır, əgər C ondan böyükdürsə, o zaman həmin C-ni götürür. Buradan tapdıq ki, bu nəyi tapır? Ən böyük. Düzdür, ən böyük ədədi də daxil etdiyimiz ən böyük ədəd. Variantlardan B deyək də, onsuz da ən kiçik D-dədir, bir də Y-dədir. Bunları çıxardırsınız, sizə qalır 3 dənə variant. İndi baxaq. İndi sayına diqqət edək də. Görək sayı neçədəndir. Burada 10-dur, bu düzdür. 10-dur. Burada bir problem yoxdur. A sizdən buradan 0-dan gəlir. Yenə bayaq kimi o neçə idi? 31-ci suala oxşuyur. Gəlir buradan A sizdən gəlir bir dəfə 0 vəziyyətində gəlir. Və gəlir bu C-ni siz daxil edəndə bir dəfə artıq yoxlamış olursunuz. Sonradan A burada 1 olacaq və gələcək burada A1, 2, 3, 10 kiçik bərabərdir 10-dan ta ki bura qədər işləyəcək. 10 dəfə burada işləyəcək, bir dəfə də bu daxil olan kimi, bu 0-la daxil olan kimi burada işləyib. Aydındır. 10 dəfə bu şərtə görə işləmiş olur. Bir dəfə də əvvəlcədən işləmişdir. Neçədən olacaq? 11 dənə. Deməli, indi 11 dənə ixtiyari ədədin ən böyüyünü tapacaq. Girişə verilən ardıcıl 11 ədədin ən böyük qiymətini çıxışa verir. Girişə verilən ixtiyari 10 dənə ədədin ən böyük qiymətini çıxışa verir. 10 dənə yox, 11 dənə. Baxın, budur ixtiyari 10 dənə yox, 11 dənə. Girişə verilən ixtiyarı 11 dənə ədədin ən böyük qiymətini çıxışa verir. Burada ardıcıl dediyinə görə bunu saymırdıq bu heç. Cavabımız nə olur? C variantı. 33. Biraz böyüdür. -3 parçasında h bərabərdir 0,2 addımla qiymət alan x-ə əsasən y bərabərdir 3x kvadratı minus 5x minus 2 funksiyasının hesablanması hansı növ alqoritmə aiddir? Yenə bizdən alqoritm növünü istəyir. Burada görürsünüz ki, -3, -2, -1, 0, 1, 2, 3 və s. Bunun hər birində və bu addımla. Yox, daha doğrusu hər birində yox. Bu parçada bu addımla hərəkət edəcək. Ümumiyyətlə bu çox uzanacaq. Funksiyasının hesablanması olacaq nə? Dövrü. Yəni bu addımla siz bu parçada hərəkət edəsiniz. -3-dən 3-ə qədər. Bu təbii ki, dövrüdür. Verilmiş məsələnin həlli üçün hansı növ alqoritmdən istifadə edilməlidir? Burada siz baxanda görürsünüz ki, x böyük 0-dan olarsa bunu hesabla, x 0-dan kiçik olarsa bunu hesablamalısınız. Yəni bir şərt verdiniz siz burada x böyükdürsə 0-dan x plus 15-i hesabla.
Əks halda yox desəz, burada da bir dənə şərt verməliyəm mən məcburam. Çünki bu kiçik bərabər olsaydı verməzdi. Bərabərlik kənarda qalsın deyə birini də verməliyəm. Bu da hə olsa x-in sonunkini hesabla. Bu da ki, budaqlanan alqoritmdir. Cavabımız A variantı olur. İxtiyari 100 ədəd arasında ən kiçik ədədi tapmaq üçün hansı növ alqoritmdən istifadə olunur? Cavabımız olacaq nə? Dövri. Y bərabərdir 1 bölünsün x funksiyasının qiymətinin tapılması hansı alqoritm növünə aiddir? Cavabımız budaqlanan C variantı. Çünki sıfıra bölmə olmaz. Onu qeyd eləməz, yəni şərt verməz. X dəyişəninin fərqli qiymətlərində 5 bölünsün x minus 5 ifadəsinin qiymətinin tapılması hansı alqoritm növünə aiddir? Budaqlanan alqoritmə aid olacaq. Məsəl üçün, siz x-ə 5 versiniz əgər, məxrəc sıfıra çevrilir, olmamalıdır elə bir hal. 38. Bir dəqiqə üzr istəyirəm. Deməli, alqoritm fraqmenti icrası nəticəsində S dəyişəninin son qiymətini müəyyən edin. Neyinibdir burada? S-in üstünə i gəlibdi. S sizdə 0 idi, i 1 idi. Bu elədi 1. I bərabərdir i plus 2. 1-in üstünə 2 gəldik, 3. Düşdü aşağı. 3 böyük bərabərdir 9-dan. Yox. Bizdə nə istəyir? S dəyişəninin son qiymətini. Hə, heç nə. Elə bildim, yəni Python sayını istəyirməz. Bu neyinir? Bizə dəqiqə bir S-də cəmləyirik də düzdür i-ləri. Düzdür. I-nin qiyməti 2 artacaq da 5, 7. Bunun üstünə 2 gələndə 9. Elədir. Yəni axırıncı dəfə 9 alanda i 9 böyükdür, bərabərdir 9-dan sizə bu hə verəcək. Elədimi? Onda belə çıxır ki, siz 9-u burada artıq cəmləməyəsiniz. Bax, burada cəmləməyəsiniz. Yəni 7-yə qədər. Başa sala bildim. Yəni S-in üstünə birinci i-nin 1 qiymətini gəldik. Sonra 3-ü gələcəm. Sonra 5-i gələcəm. Sonra da 7-ni gələcəm. 9-la artıq işiniz yoxdur. Çünki siz buradan 9 alanda bu 2 artdınız, 9 aldınız. 9 artıq sizə burada hə verəcək və siz düşüb S-i çap edəsiniz. Rəssamda bu da 7, 3, 10, bu da demək 6, 16. Cavabımız yerinə A variantı. Keçək növbətiyə. Belə addım-addım da yaza bilərsiniz. Elə misal var ki, məsəl üçün addım-addım yaza bilərsiniz. Elə çox vaxt taparmı? Yəni hər dəqiqə də nəsə tənliyə gətirmək və s. lazımdır. Alqoritm fraqmentinin icrası nəticəsində y-in qiymətini müəyyən edin. Deməli, x bərabər 0, y bərabər 0, x böyük bərabərdirmi y-dən, yəni 0 böyük bərabərdirmi 0-dan? Bəli, hə deyirəm. Gəlirəm, burada deyir 0 kiçik bərabərdirmi 4-dən? X-imizin qiyməti 0-dır. Hə deyirik, x-in üstünə 1 gəlirik, x-imiz olur 1. Burada nə istəyir? Burada da deyir ki, bunu da sağ tərəfinə yazaq da. Burada da deyir ki, y bərabərdir, x vurulsun, yəni 1 vurulsun, x bölünsün 2. X-in sənə 1-dir, 1-i də 2-yə böləndə eləcəksə 0,5. 1-i 0,5-ə vuranda 0,5 yer. Qalxdıq yuxarı. Yəni oxla təzədən qaydırıq ki. İndi x almısan 1, y almısan 0,5. 1 böyük bərabərdirmi 0,5-dən? Deyirsən bəli, burada yazaq lap. Deyirsən bəli, düşdün həyə. X kiçik bərabərdirmi 4-dən? X-in sənə 1-dir. 1 kiçik bərabərdirmi 4-dən? Deyirsən bəli. Düşdün aşağı, x-in üstünə yenə 1 gəldi. X-in yeni qiyməti oldu 2. Düşdü aşağı, y-in təzə qiyməti. Deyir ki, x vurulsun, yəni 2 vurulsun, 2 bölünsün 2. 2-ni 2-yə böləndə 1 edəcək. 2-ni də 1-ə vuranda 2 edəcək. Düzdür, y-in təzə qiyməti oldu neçə? 2. Qalxdıq yenə yuxarı. 2 böyük bərabərdirmi 2-dən? Deyirsiniz bəli. Düşdünüz deməli aşağı. 2 kiçik bərabərdir 4-dən. Bəli, gəldik bu neçə oldu? 3. Bunu təmizləyək, təzədən yazaq. Bu oldu 3. Düşdü y-ə görə y-in təzə qiyməti nədir? 3-ü böldünüz 2-yə. Neçə elədi? 1,5. 1,5-i də vurdunuz 3-ə. O da neçə elədi? 4,5-də. Düzdürmü dedim? Hə də 4,5. Ondan sonra təzədən yenə qalxırıq yuxarı. Deyir x böyük bərabərdirmi y-dən? X-i 3 almısınız, y artıq 4,5-dir. 3 4,5-dən böyükdürmü? Təbii ki, yox.
Yox deyirsiniz, gəlirsiniz yoxa, Y-i çap edirsiniz. Y-ə biz sonuncu dəfə neçə almışıq? 4.5. Cavabımız nə olur? A variantı. 40-cı suala baxaq. İlkin qiymətlər A bərabərdə 10, B bərabərdə 28 olarsa, alqoritm icrası nəticəsində S dəyişəninin qiymətini müəyyən edin. Nəsə də faiz işarəsi ədədin bölünməsini alınan qalığı tapır və s. Bunları da bilirsiniz yəqin ki. Bilirsiniz yəqin ki, yox. İndi təzə başlayanlar hələ Python başlamayıblar. Bilməyə də bilərlər yəni. Ona görə nəysə. Baxaq. Deməli, bir dənə görək burada nə edir? S dəyişənin qiymətini müəyyən edin. S harda artıbdı? S burada artıbdı. Baxaq deməli A neçədir? 10-dur. B neçədir? 28-dir, düzdürmü? 10 nə qədər ki kiçikdir 28-dən, daha doğrusu kiçik bərabərdir. Biz h-yə gəlib işləyəcəyik. H-yə gəlirik. H-yə gəlirik. Nə edir? 10 faiz işarəsi 7 bərabərdirmi 0? Yəni 17-yə tam şəkildə bölünürmü? Təbii ki, yox deyəcəm. Bura alacaq 11. 11 alacaqsan, fırlanıb yenə gəlsən bura. 11 kiçik bərabərdir 28-dən deyəsən, bəli. 11 yenə sənə yox verəcək, alasan 12. Uzun sözün qısası, siz görürsünüz ki, burada 7-yə tam şəkildə bölünən ədədlər istəyir bizdən. Düzdür? İndi 10-dan sonra 7-yə tam bölünən 14-dür. 14-dən sonra 21-dir. 21-dən sonra da 28-dir. 28-i də niyə yazıram? Çünki burada kiçik bərabər də olduqca hə verəcək də. Yəni bu B28-dir. Siz 28 ilə belə bura gələ biləsiniz yəni. Əla. İndi bunu sizə hə verəndə gəlib S-də də nə edirsiniz siz? S-də həmin A-ları cəmləyirsiniz. S sizdə burada 0-dır və həmin bu 7-yə tam bölünən bu ədədlər var ha. Bunları S-də cəmləyirsiniz. Vəssalam. A-nız da ki, burada da 1 vahid artır. Yəni bu eyni şeydir. Burada bir problem yoxdur. Və fırlandınız, gəldiniz. A artıq 28 oldu. Kiçik bərabərdir 28-dən. Hə verdi. Sonuncu dəfə 28 ilə də daxil oldu, hesabladı. Ondan sonra gəldi buradakı 29 aldı. Fırlandı, gəldi bura. İndi buranı təmizləyim. Yazıram bura 29 kiçik bərabərdirmi 28-dən? Deyirsən yox. Gəlirsən bura çap edirsən. Yəni bizə hara lazımdır? Bura. Burada hansı ədədlər cəmləndi bunlar? Deməli, 14-ün də üstünə 21 gələndə elədi 35, 35-in də üstünə 28 gələndə edəcək neçə? 63. Cavabımız olacaq nə? B variantı. Ümid edirəm hər bir kəsə aydın olmuş deyildi. Çətin bir sual nümunəsi deyildi. 41. N-in ilkin qiyməti 32 olarsa, alqoritm icrası nəticəsində S dəyişəni hansı qiymət alar? Bu da elə deyəsən 10 kimdir. 32 kiçikdirmi 50-dən? Nə qədər ki kiçikdir, h-yə gələcəm. H-yə gələcəm və 5-ə bölünəndə S-də həmin n-ləri cəmləyəcəm. Və eyni söhbət. Demək olar ki, eyni söhbət. Deməli, 32 ilə başladıq. 32 ilə başlayanda 32-dən sonra 5-ə bölünən 35. 35-dən sonra deməli gələcək neçə? 40, 45. Artıq 50 mənə lazım deyildi. Çünki 50 burada sizə gəlib 50 kiçikdir 50 deyəndə sizə yox verəcək. Vəssalam, sizə təkcə bunların cəmi lazımdır. 35, 45, o da 40. Sizə neçə verdi? 80 verdi daha. 80 nə idi? Düzmü dedim? 35-in üstünə 45 gələndə 80, o da deməli 40, 120. Cavabımız olacaq nə? C variantı. Ondan sonra 42. Həla. Deyir, tək ədədlərin hasilinin hesablanması üçün blok sxemdə sual işarəsinin yerinə hansı şərt olmalıdır? Burada bizə hansı şərt verilməlidir ki,
Burada verilən bu hesabı hesablaya bilərik. Siz görürsünüz ki, axırıncı dəfə bu 49-u da hesaba qatıb, düzdür? Deməli 49-un da hesaba qatılması üçün mən burada şərt elə verməliyəm ki, 49-u da burada vura bilim. Baba bu burada 49-u da sonuncu dəfə vura bilim. İndi baxaq. Variantla da baxa bilərsiniz. Belə birbaşa da əslində baxan kimi görsənir. Amma nəysə, baxaq. Yəni məsələn siz A variantına daxil olsaz, A variantına daxil olsaz, siz burada da girəsiz, bax axırıncı dəfə 49-u götürüb girsəz, üstünə də buradan siz 2 gələsiz də onun. Amma bizə sonuncu ilə 49 lazımdır ki, 49-un hasilini hesablayaq və dayanaq. Deməli A variantı deyil, D də deyil, o heç getdi. Bu heç də bu 49-dan 9 deyir, böyük bərabər deyir, bu da böyük. Daha doğrusu bu böyük deyir, bu da böyük bərabər deyir. Bunları da atıram. B variantına baxıram. B variantında deyir ki, n kiçikdir 49-dan. Deməli n kiçikdir 49-dan. Mən 49-dan əvvəlki ədədi götürəcəm, tək ədədi də. Bu onsuz da siz görürsünüz ki, burada nədir? N sizdə başda -1 idi. -1 üstə gəlsin 2, bu sizə 1 verəcək. Təzədən üstünə 2 gəldiniz, 3 verəcək, 5 verəcək və s. və s. Gələsiniz 47, 47 kiçikdirmi 49-dan? Hə olacaq. Üstünə də 2 gələsiniz buradan 49-u alasınız və düşüb buradan da 49-u hesaba qatasınız, yəni vurasınız. Və salam. Cavabınız nə edəcək? B variantı. 43-ə baxaq. Hə, cavablar burada deyə bildim. Cavablar digər tərəfdədir. Yaxşıdır bu ya. Bura yazıblar. Deməli, nə deyir? Alqoritm icrası nəticəsində x, y, z, n dəyişənlərinin son qiymətlərini müəyyən edin. Neydi burada? Z bərabər x plus y. X'imiz bizdə 5'dir. Bu da 8'dir. Bizə neçə verəcək? 13. 13 buradadır. Deyir 8 böyük bərabərdir 55'dən. Bunu beləsinə də. Hə olanda dövrümüz işləsin bircə dəqiqə. Hə olanda dövrümüz işləsin. Yox olanda çıxaq. O zaman bunu da dəyişdirək. Kiçik deyək də. Bizim bir dənə kiçik halımız qalıb da. Böyük kiçik olandaydı və yaxud. Bunu dəyişdirdik. Kiçik 55 qoyduq. Hə, deməli y-imiz nə qədər ki 55-dən kiçikdir, bizim bu dövrümüz işləyəcək. Əla, indi baxaq. Y bizdə neçədir? 8-dir. Deyirəm 8 kiçikdirmi 55-dən? Bəli, o zaman dövrüm işləyir. Bizim dövrümüzdə, yəni daha doğrusu şərtimizdə də y var. Yəni y idarə edəcək. Y-ə də mən baxıram ki, burada hər dəfə 2-yə vura-vura artırıram. Düzdür? Baxaq görək dövrümüz neçə dəfə işləyir. Deyirəm ki, y 8 vurulsun 2 üstündə x. 2-yə vururam da hər dəfə. Düzdürmü? Bu dövr mənə nə vaxt yox verəcək. Bax, y kiçikdir 55-də hə verirsə, böyükdür, bərabərdir 55-də də mənə yox verəcək. Aydındır. İndi buradan da deməli siz 55-i 8-ə bölündə neçə yeyəcək? Hardasa 6 tam, 6 dəfə 48, 6 tam neçəsi edə, nəsə orası mənə maraqlı deyil. Üstü x deyirəm, böyükdür, bərabərdir. 6 tam, tutalım ki, nə bilim, alt tamında 9 məsəl üçün. İndi 2-nin üstünə siz neçə yazsaz, bundan böyük ədəd verəcək də, böyük və yaxud da bərabər. 2 üstü 2 yazsaz 4 verəcək. 2 üstü 3 yazsaz 8 verir, artıq ödəyir. Yəni x də bərabər oldu neçəyə? 3-ə. Biz tapdıq ki, bura neçə dəfə işləyibdi? 3 dəfə işləyibdi. Mən hələ ki buranı tapdım ki, 3 dəfə işləyib. Bura 3 dəfə işləyibsə, deməli y-imiz bizim artıq hazırdır da. 8 vurulsun 8, 64. Y-imiz bizim hazırdır. Çünki 3 dəfə 8-i 3 dəfə 2-yə vurub da. Bu 64 bu edir. 2 üstü 3-ə də, yəni 8 vurulsun 8, 64. Y-i yazaq buradan. Y bərabərdir 64. Ondan sonra x-i nə edib? X başqa yerdə dəyişmir. Burada 3-ə vurub hər dəfə. X-imiz bizdə neçədir? 5. Yəni ki 5 vurulsun 3, vurulsun 3, vurulsun 3. Deməli, bu da neçə edəcək? 3 üstü 3-ə vurub da. 27-yə vurub da elə ki. 135. Düzdür? X-imiz də bizdə 135 elədi. N-ə baxaq. 3 9. N özü neçə olub? 0 olubdu. Düzdür? 0-ın da üstünə 9 gələndə bu da sizə verəcək 9. N də bizdə oldu neçə?
İndi bizdə oldu 9. Bizdə bir dənə qaldı. Z qaldı da. Hə, Z qaldı. Z harda dəyişibdi? Bir dəqiqə fikrimdən bir şey qaçdı. Əslində qaçmadı. Nəysə, Z burada dəyişir, ox gəlir bura. Burada Z hər dəfə artır. Mən 13 yazıb burada dayanmışam, elə heç buralara fikir vermirəm. Hə, nəysə, eybi yoxdur, baxaq. Deməli, Z-də nəyə cəmləyir? Bu X-in, Y-in cəmini cəmləyəcək də, düzdür, ikisinin cəmi. Onda gəlin bura bir dənə diqqətlə baxaq. Əslində variantla tapa bilirik. X 135, Y 64, N-də 9, düzdürmü? Hə, cavabımız Y variantıdır. Y variantıdır. Baxanda görsənər. Nəysə, gəlin Z-ə də baxaq, bir problem yoxdur. Deməli, Z-in qiyməti 13 idi. 13-ün üstünə gəlirik. Yəni buranı təmizləyim. 13-ün üstünə gəlirik. X-imiz birinci dəfə bizim burada neçə olacaq? 5 vurursun 3, 15 eləyir. Y-imiz bizdə neçə var? 16 eləyir. Daha doğrusu, yox. Mən qatdım, qarışdırdım. X-dən Y-in sonuncu qiymətlərinin cəmidir. Cəmidir. Nəyə baxıram? Ağlım getdi. Hər dəfə təzə qiyməti köhnənin üstünə gəlməyə. Yox. Burada bax X və Y-i Z-in, elə ki Z hər dəfə təzə X-lə Y-in cəmini hesablayır. X-lə Y-də səndə onsuz da sonuncu dəfə 135 ilə 64 aldı, düzdür? 135-in də üstünə 64 gələndə sənə verəcəyi 199. Deməli bizdə Z-imizdə neçə olur? 199. Burada çaşqınlıq elədim, üzrlü sayın. Cavabımız nə oldu? Y variantı. Keçək növbəti suala 44. Alqoritm fraqmentinin icrasından sonra X və Y dəyişənlərinin qiymətini müəyyən edin. Deməli burada nə istəyir bizdən? X 10'dur, 10 kiçikdir 16-dan, bəli. Gəldik bura X 10'dur, böyükdürmü 15-dən? Deyirik, yox. Gəldik yoxa. Addım yazaq da, nəysə, yazaq addım. X bərabərdir X plus 5, bura bizə verdi 15. Y-dən 3 çıxdıq, bura bizə verdi 12. Fırlandıq, gəldik təzədən. X bizdə 15'dir, 15 16-dan kiçikdirmi? Bəli. Düşdük aşağı. 15 böyükdürmü 12-dən? Deyirik, hə, bu dəfə sol tərəfə gəlirik. 2 çıxanda bizə neçə verir? 13. Y-in üstünə 4 gələndə bizə neçə verəcək? 16. Bu köhnə qiymətlərimiz idi də, baxın bunlar. İndi buranı təmizləyək. Fikrimizi qatmasın. Fırlandıq, qalxdıq yuxarı, 13 kiçikdirmi 16-dan? Bəli, 13 böyükdürmü Y-dən, yəni 16-dan? Deyirik, yox. Yoxa gələndə X-in üstünə 5 gəldiniz, 18. Y-dən də 3 çıxdınız, elədi 13. Buranı silək. Fırlandınız, gəldiniz təzədən bura. X-iniz artıq sizin 18-dir. 18 kiçikdir 16-dan. Təbii ki, yox deyirsiniz, gəlirsiniz bura. Burada gələndə sizdən X-dən Y-in qiymətlərini istəyirdi. X almısınız sonuncu dəfə 18, Y-ə də almısınız 13. Cavabımız nə eləyir? D variantı. Bunu belə addım da yəni gedirsiniz. Sürətli şəkildə də gedir, heç bir problem yoxdur. Deməli burada nə eləyir? İstifadəsinin kalkulyatoru 2 əmri yerinə yetirə bilir. 2-yə vurur, 2 vahid artırır. 7 ədədi üçün istifadəçi əmrlər ardıcıllığını yerinə yetirirərsə, alınacaq nəticəni müəyyən edin. Deməli 7 nədir? Birinci nədir? 2-yə vurur. 7-ni vurdu 2-yə 14. Üstünə 2 gəldi 16. Üstünə 2 gəldi 18. 18-i vurdu 2-yə 36. 36'nı vurdu 2'ye 72. 72'nin də üstünə 2 gəldi 74. Hər birinin üstündə yazdım ki, sırasını qarışdırmayaq. Cavabımız nə eləyəcək? B variantı. Keçək növbəti sualımıza. Bir dəqiqə. Buna yəqin ki, izah əməli lazım olacaq. Belə deyək. Deməli, girişə n3 rəqəmli ədədi daxil edilir. Aşağıdakı addımlara əsasən bu ədəddən yeni ədəd yaranır. İlkin ədədin birinci və ikinci, eləcə də ikinci və üçüncü rəqəmləri cəmlənir.
Yəni, bax, məsəl üçün, A, B, C ədədidirsə, deyək ki, A plus B və B plus C bu şəkildə cəmlənir. Alınan iki cəm yanaşı olaraq azalan sırayla yazılır. Məsəl üçün, 324-dürsə, 3 2 ilə cəmləndi, 2 də 4 ilə cəmləndi, 6 aldınız, buradan 5 aldınız. 65 kimi yazıldı, yəni azalan sırayla deyir də bizə. İndi deyək ki, nəticədə alınan ədədin 13 10 olduğunu bilərək, 1310 və yaxud olduğunu bilərək məlumdursa, n ədədinin ən kiçik qiymətinin rəqəmləri cəmini müəyyən edin. Siz bura baxanda görürsünüz ki, burada 13, burada da 10 var. Yəni bu 131 sıfır olası deyil də, 13 və 10-dur. 2 dənə rəqəmin cəmindən bunları ala bilərsiniz. 13 ilə 10. İndi siz alınan ədəd 13 ilə 10-dursa, və bizdən ən kiçiyi istəyirsə, biz çalışaq ki, bu sol tərəfdən onu almağa çalışaq. Bu sol tərəfdən onu almağa çalışaq. Balaca olmaq üçün bura 1 atıram. 1 atıram. Bura 9 versək, deməli bunu da 9 qoysaq, indi söhbət nədir? Bu sağ tərəfdən də mən 13 almalıyam axı. 9 qoydumsa, 13 olmasın. Burada 4 verməliyəm. Deməli ədədimiz neçə oldu? 194. 194, bundakı cəmi neçə? 14-də, ədədin rəqəmlərinin cəmi də 14. B variantı. Aydın oldu. Yəni mən balaca dediyinə görə çalışacağam bu sol tərəfdən onu alım. A-ya 1 verirəm, 0 verə bilmərəm də. 1 verəndə bura 9 qoymalıyam ki, bura mənə 10 versin. İndi B-yə 9 qoymuşamsa, onsuz da burada məcburdur B 9 olar. Artıq B-nin də 9 olduğu məlumdur. 4 də qoyuram ki, burada mənə 13 versin. Sonra da onsuz onu azalan sırayla düzə bilərəm də. Belə 47. Alqoritmin girişinə ardıcıl olaraq 59, 59, 44 ədədləri verilərsə, çıxışda alınan nəticəni müəyyən edin. Deməli nə deyir? Hə, nəsə, adi budaqlan alqoritmdə 59 böyükdürmü 44-dən, A böyükdür B-dən. Deyirsiniz, hə, gəldiniz bura. A bərabər A vurulsun 3. 59-u 3-ə vurdunuz. Deməli sizə verəcək neçə? 177. 177. Çıxdınız bura B bərabərdir. B faiz işarəsi 17. B sizdə 44-dür. 44-ü 17-yə böləndə neçə dəfə düşür? 2 dəfə deməli 34. 34. 44-dən də 34 çıxanda sizə verəcək neçə? 10. Düzdür? Qalıq bizdə qaldı burada neçə? 10. Ondan sonra gəldik bura. Y bərabərdir A plus B. Bunları topladıq. Sizə verdi 187. Sonra nə deyir? Y bərabərdir Y bölünsün 8. 187-ni də 8-ə böləndə, yəni tam hissəni istəyir də bizdən. Tam hissəni neçə dəfə düşürəcək? 23 dəfə düşür də. 187-ni 8-ə böləndə 20 dəfə deməli 160 eləyir. 23 dəfə, hə, 23 dəfə düşəcək. 23 dəfədə eləyəcək sizdə neçə? 184 eləyir də 23 dəfə. Cavabımız olur nə? Y variantı. Burada nə istəyir? Alqoritm nəticəsini müəyyən edin. Nəsə işarələr verilibdir. Baxaq, deməli bizdə i kiçikdirmi 20-dən, i bizdə 7-dir. I burada 3 addım artır. Düzdür. Yaxşı, onda deyək ki, 7-nin üstünə biz 3-ü neçə dəfə gəlsək, bizdə böyük bərabər verir 20-dən. Buradan 3x böyükdür bərabərdir 13-dən. Buradan da x böyükdür bərabərdir. Siz 13-ü 3-ə böləndə bu 4 tam neçəsə eləyir? Mənə maraqlı deyil. X ya buna bərabər ya bundan böyük olmalıdır. Təbii ki, 5-i götürəsiniz. Tapdınız ki, bura sizdə 5 dəfə işləyir. F sizdə neçədir? F sizdə 1-dir. Yəni 1-i 2-yə 5 dəfə vurursunuz. Bu da sizə neçə verir? 32 verir. Buranı da tapdıq. İ'miz də axırıncı dəfə neçə olubdu? 5 dəfə üçün 15. 15-in də üstünə
Deməli 7-ni gəldi, sizə verdi neçə? 22. İyimiz də 22 oldu. Əla gələk bura indi. Heç burada deyəsən i ilə bağlı bir işimiz yoxdur. Hə, i ilə bağlı bir işimiz yoxdur. 32. 32 böyükdürmü sıfırdan? Bəli. Gəldiniz bura. Yəni təmizləyim bunu. 32 böyükdürmü sıfırdan? Bəli. D bizdə neçə olacaq? 32-ni deyir 5-ə böl, qalığını götür. Təbii ki, bu bizə verdi 2. 32-ni deyir 5-ə böl, tam hissəsini götür. Bu sizə verdi 6. S bərabərdə S plus D. S sizdə neçə idi? 0-dır. 0-ın üstünə D, yəni 2 gələndə yazıq 2. Qalxdıq təzədən yuxarı. F-i artıq biz 6 eləmişik. 6 böyükdür 0-dan. Bəli. Düşdünüz bura D bərabər oldu təzə qiymət. 6-nı 5-ə böləndə qalıq sizdə 1 verir. Düşdünüz bura F sizdə 6 idi. 6-nı 5-ə böləndə tam sizə 1 verir. Düşdünüz S bərabərdir S plus D. S-in təzə qiyməti 2-dir. Üstünə də D-nin yəni 1 gələndə bu sizə neçə verir? 3 verir. Bunda təzə qiyməti oldu neçə? 3. Qalxdınız yuxarı F 1 yəni 0-dan böyükdür. Bəli, böyükdür. Yenə düşürsüz aşağı. 1-i 5-ə böləndə artıq deməli qalıq sizdə neçə qalacaq? 1 qalacaq. Elə olduğu kimi qaldı. 1-i 5-ə böləndə tam sizə neçə verir? 0 verir. Düşdünüz aşağı S bərabər S plus D. S sizdə 3-dür. Üstünə də D-nin yəni yenə 1-i gəlir. Bu sizə verəcək 4. Qalxdıq yenə yuxarı. F artıq 0 almışıq. 0 böyükdürmü 0-dan? Deyirsiniz yox. Yoxa gəldiniz S çap elədiniz. S-ə də sonuncu dəfə neçə almısınız? 4 almısınız. Cavabınız olur nə? C variantı. Saat neçədir? 50-yə qədər işləyək bəsdir. 50 dənə bəsdir. Neçə dəqiqə olub? 6 dəqiqə. 50 dənə bəsdir. Sonrasına da baxaram. Ya bir dəfəyə çəkərəm, ya da yenə 2 yerə bölərəm. Alqoritm nəticəsini müəyyən edin. Nə edir? Yenə onun kimi bir şeydir də. Nəysə, gəlin bunu da addım-addım yazaq. Addım-addım çox uzun getməz ki. 7-dir, burada 2-dir. Yox, elə uzun getmir. Deməli, nəysə yazaq. 2 plus 7x deməli nə vaxt çıxır bizdən yox olur. Böyükdür onda 27-dən 7x bizdə böyükdür. Deməli 25, buradan da x bizdən böyükdür. 25-i 7-yə böləndə 3 tam neçəsə yeyəcəkdir. 3 tam neçəsə. Buradan da 7-yə böləndə 3 tam neçəsə. Buradan da x bərabərdir. Təbii ki 4-ə. Dövrümüz tapdıq ki, bizdə 4 dəfə işləyib. Bu hissə bizdə 4 dəfə işləyib. 4 dəfə 7, 28. Üstünə də bunun 28 gələndə i'miz bizdə neçə oldu? 30. i'ni mən niyə tapdım? Yəni i ilə bağlı burada bir işim yox idi axı. Nəysə, f-ə baxaq. Deməli, f bizdə neçədir? 1. 1 vurulsun 3, vurulsun 3, vurulsun 3. Yəni bizə bu lazımdır. 3 üstü 4 lazımdır. 3 üstü 4-də sizdə yeyəcək neçə? 81. F-ə tapdıq ki, 81. Gəldik bura. Eyni sualda 81 böyükdür 0-dan deyirsinizsə, hələ eyni sualda. Əslində bunda birbaşa tapa bilərik. Nəysə, gəlin bunda tez yazaq. Bayaq ki uzatdıq. Vaxt getdi. Deməli, yoxsa yox, tez yaza biləcəm deyəsən yazamıram axı. 81 8 x-ə bölsək, dövrün sayını tapdıq. Aləm qatacam bir-birini. Gəl baxıraq. Nəysə, dənə-dənə yazıram. Deməli, 81-i 8-ə bölən təbii ki, sizə burada qalıq 1 düşür. Düşdünüz aşağı 81-i 8-ə böldünüz, tam sizə 10 düşəcək. S bərabərdir S vurulsun D. S sizdə başlıqda 1 deyib, 1-i 1-ə vuranda 1 eləyəcək. Qalxdınız yuxarı, F-in təzə qiyməti 10-dur. 10 böyükdür 0-dan, bəli. 10-u 8-ə böldünüz, qalıq 2-dir. 10-u 8-ə böldünüz, tam hissə sizdə 1-dir. Düşdünüz aşağı S vurulsun D. D artıq 2-dir. Bunu da 2-yə vuranda eləyəcək sizdə neçə 2. Qalxdıq yuxarı F-ə bu dəfə 1 almışıq. Artıq burada 1-dir. 1 böyükdür 0-dan, bəli. 1-i 8-ə böləndə qalıq sizdə 1 qalır. 1-i 8-ə 2 xəttə böləndə tam sizdə 0 qalır. Bunu da yenə siz vurursunuz D-yə, yəni 1-ə. Onsuz da 2-ni 1-ə vuranda yenə 2 eləyəcək. 0 0-dan böyükdür yox. Gəldiniz burada S çap elədiniz. S-ə də neçə aldıq? 2 aldıq. C variantı. 50-ci sualımız.
Alqoritm icrası nəticəsində A və B dəyişənlərinin müvafiq olaraq 40 və 52 qiymətini alması üçün bu dəyişənlərin ilkin natural qiymətlərinin cəmini müəyyən edin. Nə deyir? Deməli, müvafiq olaraq 40 və 52 alıblar. 52 yəni buradadır. 40 da buradan alıblar da. Yəni sonuncu A-nın qiyməti buradadır. Sonuncu B-nin də qiyməti buradadır. Yazaq yerinə də. Ya da gəlin B-sini buradan deməli bu neçədir? 52 bərabərdir A plus B-dir, düzdür? A-nın da qiyməti 40-da, yəni 52 bərabərdir 40 plus B, düzdür? Buradan B sizə neçəyə bərabərdir? 12-yə. Yəni tapdınız ki, sizin B-niz, bax bu B-niz 12-dir. Yəni bu B-də hansı B-dir? Baxın bu B-dir. Buradan gətirib qoymuşuq da. Sonuncu dəfə orada alıbdır. Burada da deyirəm 12 bərabərdir B plus 5. Buradan da təbii ki, B sizdən neçəyə bərabər olacaq? Bərabər olacaq 7-yə. B-yə biz 7-ni tapdıq. Əla, indi biz nəyi tapmalıyıq? Bizdə qaldı bir dənə A. Baxın, bu A qalıbdır. Deməli, deməli, yazaq. Burada neçə idi? 40 bərabərdir 3B. 3B. Bu B hansı B-dir? Baxın, bu B-dir. Burada biz neçə almışdıq? 12 almışdıq. 12-yə vuranda 36. 36 plus neçə? A. Buradan da sizə A neçəyə bərabərdir? Təbii ki, 4-ə bərabərdir. A-nın da qiymətini tapdınız neçə? 4. Bizdən nə istəyirdi? Cəmlərini istəyirdi. 7-nin də üstünə 4 gələndə sizə neçə verəcək? 11 B variantı vermiş olur. Deməli 50 dənəsi bəsdir, 50 dənəsi bəsdir. Qalanında baxaram ya növbəti nə bilim 50 dənə ya axıra qədər çatdırsam çəkərəm. Belə izlədiyiniz üçün təşəkkürlər. Fikirlərinizi yazmağı, videomu bəyənməyi unutmayın. Abunə olmayıb izləyənlər əsasən 90%-dən yuxarısıdır. 90%-dən yuxarı bu nə deməkdir? Biz sizə yaxşılıq eləyiriksə, siz niyə bizə abunə olmursunuz ki? Yəni bunu başa düşmək olmur da. Girdiniz, baxdınız, pulsuz, ödənişsiz olan bir şeydir. Videonun da başlığında deyib sizi yormuram, bir şey eləmirəm, nə ortasında demirəm. Bir də zəhmətə qarşılıq olaraq abunə olub videonu bəyənsəz, fikirlərinizi yazsaz, şad olarıq. Belə, hələlik uğurlar hər kəsə.